Bəli, Azərbaycan xalqı. Həftələrlə dediyim müharibə başlayır, oyun başlayır, kasıbları qırmaq oyunu başlayır dedim və bu gün də oldu. Dünən də TikTokda canlı yayımda elan vermişdim. Bəli, bilirsiniz nədən başladı? Rusiya xuymeramları kontingenti Azərbaycan polis dolu maşını partlatdı. Bəli, onu özləri Rusiya partlatdı və bununla Əliyeva bir İlham Əliyevə döyüşə təcili başlamaq üçün böyük bir şərait yaratdı. Necə ola bilər ki, ermənilər deyirlər partladıb? Hə? Bu illər ərzində orada bilmirlərdim ki, orada mina var. Necə o polis girib girib o minalı əraziyə? Özünüzə bir sual verirsinizmi? Bəli, bunu Putin şərait yaratdı ki, İlham Əliyev dərhal Paşinyanı cəzalandırmaq üçün döyüşə başlamalıdır. Və ağlınızdan çıxarın Xankəndi, Mankəndi söhbətini. Qarabağ teması təşkil olunacaq. Xankəndinin 2 dənə kəndini alacaqlar və yenə də ermənilər oradan çıxan erməniləri qaytaracaqlar. Orada yenə Putini 30 duracaq, Putin İlhamı yenə 30 duracaq qucağına və yenə imza attıracaq sülhə. Həmin proses və onu da bayaq az öncə video paylaşmışım ki, 15 min dənə tabut gəlibdi. Bəli, Qarabağdan Xankəndinin bəzi kəndlərini alacaqlar. O tərəfdən də Zəngəzura girəcəklər, Naxçıvandan. Ora böyük bir texnika yığılıbdır. Yəni, qısacası, böyük bir müharibə oyunu başlayıbdır Azərbaycan xalqı. İki yolunuz var. Ya ayağa qalxacaqsınız, bu İlham Əliyevi rədd eləyəcəksiniz, ya da ki, ölümə məhkum olacaqsınız. İlham Əliyev ailəsinin Putinlə bu 30 illik Qarabağ oyununa balalarınızı qurban verəcəksiniz. Və onu da axırda qeyd edeyim ki, o sosial şəbəkələrdə polislər şəhid məyyət yazırlar. Unutmayın, polis və detqayçiləri rəhmətə layiq deyirlər. Onlar lənətə layiqdirlər. Çünki onlar da ermənilər kimi Azərbaycan xalqının düşmənləridir. Hətta ermənilərdən də betərdilər polis detəxə. Nə tez unutdunuz, hə? Gədəbəydə şəhid anasını döyən polislər deyildimi? Yaşlı qadınların gözünə biber qaz sıxan polislər deyildimi? Nə tez unutdunuz, hə? İndi polis sizdə dəyərli mi olubdur? Lənət olsun ilanın ağına, nələt qarasına da. Lənət olsun polisə də, detəxə işçisinə də. Takışdı Azərbaycan xalqı, yenə edirəm. İki yolunuz var. Ya ayağa qalxacaqsınız bu gecəliklə prezident aparatının qabağını yürüş eləyəsiniz ki, dayandır bu müharibəni, oyunu dayandır. Biz zülümlə, zillətlə evlat böyütmədik ki, sənin müharibə oyunlarında qurban verək. Ya da ki, otur gözə, balanı öldürüb meydana atacaqlar üstünə, bayrağa piküv. Seç iki yoldan birini Azərbaycan xalqı.